Parkda uşaqlara siçan dərmanı verən qadın polislər tərəfindən saxlanılıb. Özünün hazırladığı şirniyyata zəhər qatan bu qadın onu tanımadığı uşaqlara paylayırmış. Hadisə Rusiyanın Pridnestrovye vilayətində mərkəzi parkda baş verib. Bir valideyni 2 yaşlı uşağının yediyi keksdən gələn kəskin qoxu narahat edib. Uşağın əlində olan şirniyyatdan gələn qoxunu hiss edən ana həyəcan təbili çalıb. Keksi kimdən aldığını göstərən uşaq sayəsində qadın saxlanılıb. Onun torbasından kekslərlə birgə bir paketdə siçan dərmanı çıxıb. Keksdən dişləyən uşaq isə xəstəxanaya çatdırılıb, onun siçan dərmanından zəhərləndiyi güman olunur. Hörmətli valideynlər, uşaqlarınıza tanımadıqları insanlardan heç nə almamağı öyrədin. Bu, onların sağlamlığı üçün çox vacibdir.